Şəkidə göldə narkotik bitkisi yetişdirən şəxs ələ keçib. Şəki şəhər rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan və üzərində tapanca gəzdirən 34 yaşlı Nicat Cəfərov saxlanılıb. Əvvəllərdə narkotik vasitələrin qanunsuz dövriyyəsi və oğurluq cinayətlərinə görə dəfələrlə məhkum edilmiş həmin şəxsdən Makarov markalı tapanca götürülüb. Davam etdirilən tədbirlərlə Nicat Cəfərovun rayonun aşağı 3-cü kəndindəki meşə ərazisində yerləşən gölün ada hissəsində narkotik tərkibli bitkilər əkib becərdiyi müəyyən edilib. Həmin yerə baxış keçirilərkən ümumi çəkisi 60 kiloqram olan 560 ədəd çətənək olu, gübrə və yaşayış üçün vacib olan digər vasitələr aşkar olunub. Saxlanılan şəxs narkotik tərkibli bitkiləri qazanc əldə etmək məqsədi ilə əkdiyini və qayıq vasitəsilə həmin yerə gedərək aqrotexniki qulluq göstərdiyini bildirib. Nicat Cəfərov ərazini kənardan müşahidə etmək üçün orada xüsusi günəş panelli video kameraları da quraşdırıb. Məhkəmənin qərarı ilə Nicat Cəfərov barəsində həbs qəti imkan tədbiri seçilib. Narko şəbəkənin digər üzvlərinin müəyyən edilərək istintaqa cəlb olunmaları istiqamətində zəruri bilinən əməliyyat istintaq tədbirləri davam etdirilir.